Azərbaycan dünyanın ən qədim məmləkətlərindəndir. Ölkəmizin hər daşında, hər qarşında böyük tarix yatır. Bizim bu məlumatları öyrənməyimizə isə ən çox yardım edən tarixçilərdir. İndi mən sizə həmin tarixçilərdən biri haqqında danışacağam. Bu, Sara Aşurbəylidir. Sara Aşurbəylinin əsas tədqiqat sahəsi Bakı şəhəri və Şirvanşahlar dövləti ilə bağlı olub. O, orta əsrlər tarixini araşdırmış ilk Azərbaycanlı qadın alim idi. Sara xanımın yazdığı Bakı şəhərinin tarixi, orta əsrlər dövrü kitabında bir çox məsələlər qeyd olunub. Burada şəhərin salınması, Bakının Şirvanşahlar dövləti və xanlıq dövründəki rolu göstərilir. Maraqlıdır ki, Sara Aşurbəyli həm də rəssamlıqla məşğul olub. Onun çəkdiyi Göygöl rəsmi Meksika muzeyində saxlanılır.